Məscidlərimizin təmir bərpa inşa işində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscidin ilk günündən təməli, özlü, torpağın alınması, o fikri irəli sürən maddi, mənəvi, fiziki hər kimin bugünə qədər hal-hazırda da bir 3 ay yaxındır ki, əsaslı təmir bərpa işləri gedir. Və bu işlərdə bizə hər nənoi dəstək olan əzizlərimiz olub, dünyasını dəyişənlərin ruhlarına, qalanların səlamətçiliklərinə sələvat zikr edək. Allahümmə səllə ələ Muhammed və Ali Muhammed. Zəmanı İmami ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikr edək. Allahümmə səllə ələ Muhammed və ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim və bihi nəstəin. Rabbi şrah li sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qavli. Qalil hakim fi muhkam kitabihil kerim, a'udhu billahi min ash-shaytanir la'in ar-racim. Yawma nad'u kulla unasin bi imamihim, sadaqallahu al-aliyyul azim. Peygamber adı Peygamberə sələvat zikr edək. Allahümme səllə ələ Muhammed və ali Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscid əhlinə, böyüklərimə, aramızda olan Seyyid Peyğəmbər nəslinin davamçılarına və bizi izləyən, səsimizi eşidən bütün hər kəsə. Uca Rəbbimizdən diləyək, Allah bu günü cümlə bəşəriyyətə və bizlərə mübarək qərar versin inşallah. Amin. Bildiyimiz kimi bugün cümə günüdür, cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində ən ruzili, ən bərəkətli, ən xeyirli bir gündür. Və ən əsası bugün o gündür ki, sonuncu xilaskarımızın, vəd olunmuş hüccətimizin, imamımızın gəlişi ilə yer üzərindən haqsızlığın aradan gedərək, haqqın, ədalətsizliyin aradan gedərək, ədalətin, zülmün, sitəmin, nifaqınsa kökünün kəsilərək, sülhün, əmniyyətin, salamatlığın yer üzərində bərqərar olan günüdür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Allah ömrümüz vəfa qılmaz o günü görməriksə, o günə qədər yaşadığımız müddətdə, sürədə öz vəzifələrini tam dürüst yerinə yetirən bəndələrindən qərar versin. Amin. Bəli, bugün cümə günüdür və artıq həmi Ramazan əl-Mübarəkin gəlişinə az qalmış növbəti cümə artıq Peyğəmbərimizin o məşhur Şəbaniyyə xütbəsi var ki, ənənəvi olaraq hər il Ramazan əl-Mübarəkdən öncəki cümə söhbət edilər. Yəni bir sözlə artıq Ramazan əl-Mübarəkin astanasındayıq, onun qədəmlərinin, pıçıltılarının məcazi mənada səsləri eşidilməkdə, duyulmaqdadır. Allah bu Peyğəmbərə nisbəti verilən ay, Şəban ayının hörmətinə bu ayda etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları ali dərəcədə qəbul eləsin. Və bizi rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayına bağışlanmış halda, tövbəsi qəbul olunmuş halda daxil olan bəndələrdən qərar versin inşallah. Amin. Biz keçən həftə xatırlayırsınızsa İmam Zaman əleyhissalam haqqında danışdıq
və məhdəviyyət mövzusu, bu intizar fəlsəfəsi o qədər geniş, o qədər fundamental, köklü, əhəmiyyətli bir mövzudur ki, onu bir cümə xütbəsi ilə bitirmək olmaz. Və düşündüm, hesab etdim ki, keçən cümə İmam Zaman əleyhissalam haqqında onun kimliyi, onun şəxsiyyəti, bir insan bu qədər yaşaya bilərmi, bu qədər insan uzun ömür sürə bilərmi deyə mövzusu ətrafında danışdıq. Amma bugünkü söhbətimizdə intizardan məqsəd, yəni insan tanıdığını, dəyər verdiyinin intizarında olar. Yəni, əgər bir nəfərin sənin üçün əhəmiyyəti yoxdursa, onun qiyməti, dəyəri yoxdursa, onun varlığı ilə yoxluğunun səndə bir təfavütü olmaz, fərqi olmaz. Biz keçən söhbətimizdə İmam Zaman əleyhissalamın dəyəri, qiyməti, şəxsiyyəti, şərəf və ləyaqəti, onun fəziləti haqqında danışdı. Bugünkü söhbətimizdə da növbəti cümədən Allah ömürdən vəfa qılsa, yaşasaq bir yerdə olsa, artıq Ramazan ətri duyulduğundan o söhbətlər, o mövzulara, Ramazan ayının hökmləri, bu məsələlər ətrafında danışacaq deyə bugünkü söhbətimdə intizar haqqında, yəni İmam Zaman əleyhissalamı gözləməkdən məqsəd nədir və ya hansı şəkildə gözləməliyik? Bu sualları ona görə öncədən deyirəm ki, söhbətlərimiz bunun ətrafında olacaq. Və ümumiyyətlə, bu intizarın bizə faydası nədir? Bizə nə kimi köməyi ola bilər, faydası dəyə bilər deyə bu ətrafda, bu mövzu suallar ətrafında danışacaq. İlk öncə sözümə Uca Rəbbimizin kəlamı ilə başladım. İsra surəsinin 71-ci ayəsində Uca Rəbbimiz buyurur ki, Yəvmə nəd'u küllə unasin bi imamihim. Çox danışıb sizi yormayacam. Allah əgər bu dilimdəki düğünü açmış olsa, çalışacam ki, Allahın o lütf etdiyindən intizarın mahiyyətini və əhəmiyyətini sizlərlə bölüşə bilim. Uca Rəbbimiz Qur'an-ı Kerimdə buyurur ki, qiyamət günü bütün insanlar öz imamları ilə məhşərə çağırılacaqlar, dəvət ediləcəklər. Biz, aleykumussalam, hal-hazırda 12-ci imamın Qeybət-ü Kübra dönəmində yaşayırıq və hər bir dəstə, hər bir insan öz imamı ilə çağırılacaq. Bu ayət-i şərifəni yadda saxlayaq. İmam Əli əleyhissalamın belə bir kəlamı var. Biharul Ənvar 52-ci cild 123-cü səhifə mərhum Əllamə məclisinin 120 cilddən ibarət təşəyyü aləmində böyük əsərlərdən biridir. Bu əsərin müəllifidir. Nurlar dəryası, nurlar çeşmələri məzmununda bir kitabdır. İmam Əli əleyhissalam buyurur, Qala əmirul müminin Əli əleyhissalam, İntəzirul fərəc və la təyəsü min ruhillah, fə innə əhəbbəl əmali ilə Allah əzzə və cəllə intizarul fərəc. İmam Əli əleyhissalam buyurur ki, siz fərəcin intizarında olun və heç vaxtı məyus olmayın. Və bunu bilin ki, Allah qatında, Allah Əzzə və Cəllə yanında ən sevimli, ən istəkli əməllər, ən üstünü məhz elə fərəcin intizarında olmaqdır. İntizar nədir, fərəc nədir? Qısaca bu kəlmələr ərəb mənşəli söz olduğundan, intizar gözün yolda olması, deyir gözün nə intizar çəkir? Məsələn, gözün yolda olması, bir nəfərin gəlişini gözləmək, bir xəbərin intizarında olmaq. Fərəcsə, nicat, qəmdən, qüssədən qurtuluş, fərəhə, sevincə qərq olmaq mənasındadır.
Deməli, biz hal-hazırki dövrdə, dönəmdə sonuncu hüccət Bəqiyyatullahül-Əzəm, Allahın ən əzəmətli sonuncu imamı olanın intizarındayıq. O hüccətin ki, intizarındayıq ki, gəlişi ilə yer üzərindəki bu zülmü, haqsızlığı, ədalətsizliyi aradan apararaq bir ədalətli, bir sülhlə, əmniyyətlə idarə olunan bir dövlətin mi, bir qurumun mu, bir strukturun mu yaranması anlamındadır. Amma bəzən İmam Zaman əleyhissalamı, mən buradan istəyərdim biraz o yanlış təəssüratlara da toxunam. Hətta bizim öz içimizdə belə onun gəlişini və onun varlığını qəbul edən insanlar belə bəzən yanlış təfəkkürdədirlər, bəzən yanlış düşüncədədirlər. Məsələn, İmam Zaman əleyhissalam gələndə ta o bütün möcüzəsi ilə elə hamını dəyişəcək deyə və yaxud da ki, əlinə qılınc alıb elə qabağına keçəni öldürəcək deyə belə bir təəssürat yaranmamalıdır. Məsələn, bəzilər deyir, elə gəlsə birinci elə sənin boynunu vuracaq. Misal, yəni, əslində bu kimi fikirlər, təfəkkürlər, yad fikirlər. Düşmən dəyərmanına su tökməkdir. İmam Zaman əleyhissalamı mənfi obrazda təfəkkürlərdə fundamental köklü özlü olaraq yerləşdirib, onu bir qorxunç, heybətli bir insan kimi təqdim etməkdir. Və hardasa qismən də buna öz, belə deyək də, uğurlarına nail olmuşlar. Hətta qəbul edənlər arasında belə bir fikir formalıdır. Amma biz baxmış olsaq, Əbayi ibn-i Rəbi adlı sahabələrdən biri Əmirül Müminin Əli əleyhissalamdan bu hədisi nəql eləyir ki, İmam Əli əleyhissalam buyurardı ki, Huvəlləzi ərsələ rəsuləhu bilhuda və dinil haqq. And ola o varlığa ki, yəni Allaha, and ola o varlığa ki, öz peyğəmbərini hidayət etmək üçün insanları düz yola yönəldib və haqq olan dinə istiqamət vermək üçün ki, yollamış liyudhirəhu aləddini kullih və ləv kərihəl müşrikun və insanları dinə kamil şəkildə yetirsin və dini onlara izhar eləsin, hətta bu işdən müşriklərin xoşu gəlməsə belə. Yəni, müşriklər Peyğəmbərin çıxışlarını, onun fikirlərini dəstəkləməsələr də belə, amma sonuzda Uca Rəbbimiz onu öz dininin çağırışçısı, dəvətçisi kimi qərar verdi. Və ardıca buyurur ki, وَالَّذِي نَفْسِي بِيَدِهِ And ola o varlığa ki, mənim canım onun əlindədir. Hətta la yəbqa qəriyyətən elə bir kənd qalmayacaq, elə bir insan yaşadığı yer qalmayacaq ki, إِلَّا نُودِيَ ف۪يهِ بِشَهَادَةِ أَنْ لَا إِلَٰهَ إِلَّا اللّٰهِ وَأَنَّ مُحَمَّدًا رَسُولُ اللّٰهِ Bu kuratan və Buyurur, elə bir yer, elə bir kənd qalmayacaq ki, şəhadətəyini deməsin. Yəni, aşiyyət, bu kratan və aşiyyət, sabah və gecə, axşam və səhər, yəni bütün insanlar kəlmi şəhadəti deyəcək. Amma bir şey də unutmayaq ki, İmam Zaman əleyhissalam gəlişi ilə bunu edəcək. Amma elə bir hakimiyyət qurmayacaq ki, o elə diktatura rejimi ilə, zülm qabağına keçəni elə öldürməklə, hədə qorxu ilə yox. Yəni, şuurlarda insanları gözəl bir şəkildə Uca Rəbbimizin dininə onları dəvət edərək. Əgər möcüzəyə qalmış olsaydı, Peyğəmbərdən üstün möcüzəyə sahib olan yoxdur ki. Bütün dünyanın şərq, qərb, bütün varlıq aləmini Peyğəmbərimiz elə möcüzə ilə Allahın dininə təslim etdirə bilərdi də. Amma bu zor gücünə,
psixoloji şiddet baskı nəticəsində olan bir şey deyil. İnsan faali muxtardır. İnsan bir məsələnin mahiyyətini, onun həqiqətini dərk edərək, qəbul edərək ora gəlməlidir. Yəni bizim mələkdən fərqimiz nədir? Yəni onun şuur, təfəkkür, əqli yox, amma bizim var. Biz faili muxtar, yəni ərəb sözüdür, ixtiyarlarımızda seçim sahibiyik. Məsələn, namazı qılıb-qılmamaqda, orucu tutub-tutmamaqda, bugün gəlmirsən, cümə günüdür, namazı qılıb gedə də bilərsən, otura da bilərsən, xütbənin ortasından dura da bilərsən, sonuna qədər qala da bilərsən. Yəni, biz öz ixtiyarımızda işi icra eləyən biz özümüzük. Əgər biz desəydik ki, möcüzə gücünə elə bəşəriyyəti dəyişmək, çevirmək, Peyğəmbərdən üstünü yox idi. Ən pik, ən kulminasiya zirvəsində, nöqtəsində olan Peyğəmbər salavatullah idi. Yəni, bunu hamıdan daha ötə, daha artıq, daha öndə edə biləcək şəxs var idisə, o da kim idi? Peyğəmbər salavatullah. Amma Rəsulullah, Allahın salavat salamı olsun ona, bu üslubdan, bu metoddan istifadə etmədi. Əgər desək zora gücə, ta İmam Əli əleyhissəlam Heydər-i Kərrar, Əsadullahul Qalib, Allahın məqlub edilməz şiri aslanı ləqəbi ilə haqqında la fətə illə Əli, la seyfə illə Zülfəqar. Nə Əli əleyhissəlamın qabağına çıxacaq bir cömərd, bir özündən deyən şücaətli igid, pəhləvan, qəhrəman yox idi, qılıncı Zülfəqarın qabağında da bir qılınc oynadan yox idi. Əgər zor gücünü idisə, o Xeybərin qalasını o ilahi qüdrətlə qaldıran Mövla Əli ibn Əbi Talibağa onda bu gücündən istifadə edərdi. Yəni, əgər İmam Zaman əleyhissalam desə ilə qabağına çıxanın boynunu vuracaq, bu metodla İslamı yaymaq idisə, bunu Əli əleyhissalamının üstünü eləyə biləcək ikinci bir şəxs yox idi. Eşidibsiz, əminəm eşidibsiz. O bir yəhudinin İslamı qəbul etmə məsələsi, o ki, Peyğəmbərdən sonra hadisələr var, ta mən o bəhslərə, mövzulara daxil olmuram. İmam Əli əleyhissalamın əlini, qolunu bağlayıb məscidə beyət üçün o səqifə əhli 9 nəfər öz arasında xəlifə təyin eləyib seçəndə ki, İmam Əli əleyhissalamı da çəkirdilər məscidə ki, orada beyət alsınlar. İmam Əli əleyhissalam sakit şəkildə gedəndə bir yəhudi baxdı, dedi, mən İslamı qəbul eləyirəm, müsəlman. Dedilər, niyə? Dedi, bu kişini mən görmüşəm, özü Xeybər yəhudilərindən idi. Mən bunun şahidi olmuşam ki, Xeybər qalasını bu necə öz əlləri ilə götürdüyünü. Yəni, bu cür cəsur, mərd, şücaətli bir şəxsin bu din, İslam, məzhəb yolunda belə sakit qalması, susqun qalması, yəni təəccübündən, heyrətindən. Yəni bir sözlə, əgər elə zor gücünə bu İslam qayda qanunlarını yer kürəsində bərpa etmə məsələsidirsə, bunu İmam Əli əleyhissalamdan gözəl, mütəşəkkil, fundamental şəkildə edə biləcək ikinci bir şəxs ola bilməzdi. Və digər imamları da misal çəkmirəm. Deməli, İmam Zaman əleyhissalamın gəlişi ilə onun qurduğu o dövlət, hakimiyyət məhz insanların bütün onların təfəkkürlərində dəyişiklik edərək, o səbəbdən İmam Zaman əleyhissalamın intizarında olmaq, yəni bir cəmiyyətin, bir xalqın, millətin o ruhiyyəsinin, onların düşüncələrinin dəyişməsində islahatların aparılmasından söz gedir. Zor güclə, müəyyən fiziki onlara şiddət göstərməklə deyil. Və hətta mən bir hədisi nəql eləyim. Düzdür, hədis uzundur, amma çalışacağam ki, müəyyən hissəsini də vaxt çərçivəsində sizlərlə bölüşüm. Deməli, bir kitab var, Əlaimi Axirəzzaman. Əmir Əl-Möminin Əli əleyhissalamın dilindən Axirəzzaman əlamətləri.
Yəni İmam Zaman əleyhissalam gəlməzdən öncə hansı hadisələr baş verəcək? Yəni nə zaman baş verəcəyini yox, amma hansı hadisələrin baş verəcəyi haqqında İmam əleyhissalam buyurur. Deməli Kemaluddin Tamamun Ne'mə kitabının 3-cü səhifəsində Biharul Ənvarın 52-ci cildinin 192-ci səhifəsində və Kifayətül Muvahhidin adlı bir kitab var, 3-cü cildinin 426-cı səhifəsi və bir də Muhaddis Şeyh Qummi Rəhmətullahi Əleyhin Müntəhəl Amal kitabının 2-ci cildinin 92-ci səhifəsində bu qeyd etdiyim, danışacağım hədis mənbə olaraq bu kitablarda, əsərlərdə keçərlidir. Deməli, Nəzal ibn-i Sübrə adlı bir ravi. İmam Əli əleyhissalamın yaxın dostlarından, sirdaşlarından, hədis ravilərindən olub. Deyir, bir gün Əmirül Müminin Əli əleyhissalam bizə xütbə eləyirdi. Xütbə zamanı Allaha həmd-ü səna etdi. Peyğəmbər və onun ailəsinə salavat və salam yolladı və həmin vaxt 3 dəfə bu sözü təkrarladı. Allaha həmd sənə, Peyğəmbərə salavat salam göndərdikdən sonra 3 dəfə bu kəlamı səslə söylədi. Səluni qəblə ən təfqiduni. Həzrət buyurdu ki, mən nə qədər sizin aranızdan getməmişəm, nəyin barəsində istəyirsiniz, məndən xəbər alın. Nə haqda istəyirsiniz, bilmədiklərinizi məndən soruşun. Doğrudan belədir. Bəzən nemət insanın əlindəyikən biz bunu dəfələrlə deyirik və ölənə qədər də bunu vurğulayırıq, elə özümüzə aiddir. Nemət insanın əlindəyikən insan onun qədrini, lazımı qədəri bilmir. Amma o itəndən sonra insan dəyər verməyə başlayır. Bəzən deyirlər ki, mövzudan azacıq haşiyyə çıxın, zaman hər şeyin əlacıdır, əlac müalicəsidir də, yəni zamanla görsən əlin üstü yarı olur bir yerin, zamanla o bitişir, elə yaralar var ki, heç izi qalmır. Amma elə yaralar var, ölənə qədər də, məsələn, görsən birinin üzündə bir çap, alnında bir çap işarəsi, görən, məsələn, başlayır o xatirəni, o hadisə. Bəzi yaralar var, izi itir, qalmır. Amma bəzi həyatda köçən insanlar olur, şəxslər olur. Məsələn, Allah bütün dünyasını dəyişən ata-analarımıza rəhmət eləsin. Allah o atalıq, analıq missiyasını şərəf və ləyaqətlə yerinə yetirən analarımız ki, sağ olanlar var. Allah ömürlərinə bərəkət versin inşallah. Baxın, doğrudan da bu belədir. Amma bəzi görürsən ki, hadisələr insan həyatında baş verir, zaman keçdikcə onun hicranı insanı boğur, qəhərləndirir. Nəinki onun itməsinə, amma bir az da dərinlənməsinə səbəb olur o iz. Allah dünyasını dəyişən alimlərimizə rəhmət eləsin. O cümlədən bizim xalqımızın, millətimizin Quran və Əhl-Beyt marifini İnsanlara çatdıran Hacı Şahin qardaşımıza da rəhmət eləsin və sabah bildiyimiz kimi artıq bir il olacaq ki, o əzizimiz, fəxrimiz, iftixarımız bizim aramızda deyil. Amma bu bir il gəldi, getdi, təbii ki, insan üçün qəlblərdə qurduğu yaxşılıq, xeyrxahlıq taxt-tacı qalır. Ona görə hər zaman adı gəldikdə insanlar rəhmət diləyirsə, onun etdiyi işlərin nəticəsidir, gördüyü əməllərin nəticəsidir. O səbəbdən mən bu məsələyə toxunuram ki, İmam Əli əleyhissalam da insanlara 3 dəfə özünü tutaraq buyurur ki, Səluni qəblə ən təfqiduni. Mən sizin aranızdan nə qədər getməmişəm, nəyin barəsində istəyirsiniz məndən xəbər alın. Yəni, dolayı yolla qiyməti sizin aranızdadır. Çalışın, bundan faydalanın, bundan istifadə edin. Və Nəzal ibn-i Sübrə deyir, İmam əleyhissalam 3 dəfə bunu təkrarlayandan sonra
Sə'sət ibn Suhan adlı bir nəfər qalxır ayağa. Çox bir neçə hədis var ki, İmam Əli əleyhissalamdan nükatlar, nöqtələr, incə mətləblər sual edir. Biri də bu hədisdir. Qalxır ayağa deyir, ya əmir əl-müminin, de görüm, Dəccal nə vaxtı xuruc eləyəcək? Axı, Peyğəmbər salavatullah İmam Zaman əleyhissalamın qiyamından öncə Dəccalın gəliş hadisəsi var. Nə zaman xuruc edəcək? Əli əleyhissalam buyurur, əyləş. And ola canımız əlində olan varlığa sən ki sual etdin, bu sualı soruşanla eşidən vaxtı barədə elmə bilgiyə eyni sahibdir. Yəni onun gününü, vaxtını mən deyə bilməsəm də, amma onun üçün əlamətlər, zəminələr var. Mən onları sayım sizdə qulaq asın. İmam Əli əleyhissalam və başlayır deyir bu əlamətlər tabəqən nəl bin nəl. Yəni elə bil ki bir ayağı götürüb o birisini qoyursan ard-arda da, yəni bir-birinin ardıca bu tabəqən nəl bin nəl bir ərəbdə məsəldir. Yəni bir-birinin ardıca ardıcıl olaraq bu hadisələr, prosedurlar baş verəcək və başlayır saymağa. Onlardan birincisi buyurur ki İza əmatən nasu əssəlat. Bir vaxt gələcək, insanlar namazda səhlənkarlıq eləyəcək. Namazı öldürəcəklər bu mənada ki, namaz qılanların sayı azalma mənasında da götürmək olar və yaxud da qılanların arasında namaza səhlənkar biganə yanaşmaq. Namazı əvvəl vaxta qılmaq çox mühümdür. Məsələn, bir çox namaz qılanlarımız var, görürsən ki, mənim heç qılmayanda işim yox. 3-ə 4-əcən telefonda, sosial şəbəkədə, orada-burada bəzən elə telefon əlindən qucağına düşür, yuxa aparır, süb namazı qəzaya gedir. Namazın əvvəl vaxta qılınması bizə çox tövsiyə. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, La yənalu şəfaətuna mən istəxəffə səlat. Namazı yüngül sayana bizim şəfaətimiz yetişməz. Namazı yüngül sayan bizim şəfaətimizə nail olmaz. Birinci, İmam əleyhissalam buyurur ki, insanlar namazı yüngül sayalar. Və ikinci buyurur, وَأَزَاءُ الْأَمَانَتَ Əmanəti layiqincə qoruyub saxlaya bilmədikləri vaxt. Görsən birinə məsələn inanırsan, güvənirsən, heç tanımadığa kindi borc vermirsən. Əlinlə verirsən, ala bilmirsən. Adam hər dəfə bir söz gətirir, bir bəhanə gətirir. Məsələn, borcu ədəbindən həyua qısılıb, məsələn, ayın biri deyib, bir onu utana-utana bir salam yazırsan, arada məsələn salamlaşdığı heç salam da vermirsən ki, birdən elə bilər borca görə. Utana-utana məsələn borcu istəyəndə heç axund ruhanı o qədər ayə hədis bəlkə bilmir, bu ayələri, hədisləri hamısının bir-bir insana o lazımı olan ayə və hədisləri stat gətirir, səbri falanı. Amma verdiyinizə əməl edin, vəfanıza sadiq çıxın məsələləri heç özü o tərəfini düşünmür. İmam Əli əleyhissalam buyurur, ikinci məsələ əzaul əmanətə. Əgər əmanətləri zay edələr, məsələn, birinin yanında əmanət qoyasan, qarşı tərəfə demədən bağışla, ehtiyacım oldu, istifadə elədim və s. bu kimi məsələlər. Və vəstəhəllül kizb. Sə'sət ibn Suhana deyir, vaxt gələcək insanlar yalanı halal biləcək. Yəni, yalan ilə adi söz kimi danışılacaq. Doğrudan da biz cəmiyyətdə bu kimi hadisələrlə, anamal xoşa gəlməz hadisələrlə rastlaşırıq. Bəzən görürsən, ibadəti, namazı, orucu yerində, yenə deyirəm, o cahil-cahildir. O demək deyir ki, o ona günah deyir, bizə günah deyir. Günah günahdır. Məsələn, Ramazan əl-mübarəkdə görürsən, bir indi günah üçün şərait yaranıb orucdaxı. Deyir, iftara açaq, rahat danışarıq.
Elə bilir ki, iftardan sonra nələrsə danışmaq olar, amma iftardan... Bu günahdırsa, iftardan öncə də günahdır, sonra da günahdır. Amma haradasa öz nəfsini təlqin edərək, aldadaraq deyir, bu iftarımızı açaq, rahat danışarıq. Məsələn, orucam, qeybət eləmə, orucam, belə söz danışma. Amma orucu açandan sonra elə bilir ki, qeybət eləmək olar, pis söz də danışmaq olar. Vastahallul kizbə, İmam əleyhissalam buyurur ki, zaman gələcək insanlar yalanı halal biləcək. Görsən, qardaşdır, bir şirkətdə işləyir, bir firmada işləyir, gəlir sual soruşur, istəyir vəziyyəti biraz rahatlaşdırsın, yüngülləşdirsin. Deyir, acı bizim bilirsən də bu iş elədi ki, mən yalan danışmasam işim gedməz. Yəni, bu dövriyəni artırmaq üçün, bu malı satmaq üçün mən gərək yalan danışam. Yalan danışmasam, deməli, yalanın günah olduğunu bilir, haram olduğunu bilir, amma adam gülə-gülə hökmünü bilə-bilə yalan danışır. Vastahallul kizb. Doğrudan da çox ağırdır, ha? Xüsusilə, aramızda indi ticarətçi qardaşlar da var, mən bunu qərəzli və ünvanlı şəkildə demirəm, Allahım şahid qərəzsiz və ünvansız deyirəm. Ən ağır məsələlərdən biri bilirsizmi nədir? Allaha yalandan and içmək. Ola bilər, ha? Yalan danışmaq öz növbəsində günahdır. Amma izafə, əlavə, yalanı Allahı da artırırsan, şərik eləyirsən. Məsələn, tutaq ki, bir adam bir maldır, bir əşyadır, hər hansı bir manata alıb, indi tərəf məsələn, bu satır 2 manata, deyir olar 1.50-yə verəsən, yəni sən buna verə bilmərəm, bu qiymət sərf etmir deyə bilərsən, razılaşmaya bilərsən. Amma özün bilirsən ki, bunu məsələn deyirəm, 1 manata almışsan, 2 manata satırsan, and içəndə tərəfi inandırmaq üçün deyirsən ki, and ol Allaha, mən bir qəpik də belə bunun üstə qoymamışım. Nəuzu billah, nəstəcürü billah, həmin an bilirsiniz, Allahı qəpikdən ucuz satdığın andı. Sən demə, canım Allaha qurban, malım Allaha qurban, balam ay. Əzizim, sən Allaha orada qəpik qədər dəyər qiymət vermədin. Belə də deyə bilərsən, amma o sözlə and ol Allaha bir qəpik belə üstə qoymamışam. Yəni, biz Allaha nə qədər məyus edirik, nə qədər əməllərimizlə, nə qədər sözlərimizlə, ifadələrimizlə məyus edirik. Ona görə, İmam əleyhissalam buyurur ki, zaman gələcək və stəhəllül kizbə. İnsanlar yalanı halal biləcəklər, yəni yalanı rahat danışacaqlar. İnanın, bəzən elə bir hadisələr olur ki, bəzi insanlar düz danışana inanmır, yalanı elə səlis danışır, düz danışandan adamı o yalan danışan daha tez inandırır, daha inandırıcı tərəflərini özündə aşkarlamağa çalışırsan. Və İmam əleyhissalam buyurur, zaman gələcək, bu zamanə imamının intizar vaxtı, bu məsələlərdə diqqətli olmamız üçün bunu deyirəm. Və həqiqi intizar əhli bu məsələlərdə diqqətli olmalıdır. Və əkəlur riba, və axadur rəşa, sələmə faiz məsələləri, rüşvət alıb vermə məsələləri, artıq zaman gələcək, sələm, rüşvət, hədiyyə kimi al bunu çay içərsən, məsələn, müəyyən yerə nəsə yığılır, məqsədim odur, budur. Axı, özün bilirsən, özü alladırsan. Axı, özün bilirsən, bu fikirlə sən özü quyunun dibinə salırsan. Ribanın alınması, sələmin verilməsi, rüşvət məsələləri və ba'ud dinə bir dünya. İmam Əli əleyhissalam buyurur, bir zaman gələcək, insanlar öz dinlərini dünyalarına satacaqlar. Dünya qarşılığında din, məzhəb dəyişəcəklər. Dinuhum, dərahinuhum. Dinləri, pulları olacaq. Pul qarşılığında fikirlərin dəyişəcəklər. Oradan ora keçəcəklər, buradan bura keçəcəklər. Çox ağır məsələlərdir həqiqətdə. Və zaman gələcək, buyurur, Vaqataul ərham. Qohumlarla əlaqələr kəsiləcək. Gəlin, səmimi etiraf eləyək. 30 il bundan öncəki qohumlar bağına baxa, indi əminəvəsi əminəvəsini tanımır. Gəlin, səmimi etiraf eləyək.
Ama bir 30 yıl bundan önceye, nəvə nəticəyə qədər, əm uşaqları, nəvə uşaqları, qohumlar əlaqəsi, sən desən, məsələn, işə başım qaçıb, üzr istəyirəm, iki övlad səndə, bir övlad səndə, amma atalarımızın vaxtında 15, 16, 20, əgər övlad məsələsidirsə, 4 dəfə, 5 dəfə indikindən artıq olub. Amma yenə də qohumlara, bu sosial media, bu sosial şəbəkələr qohumları da əlimizdən alıb. Ailəni də üzr istəyirəm. Ağır və təəssüf hissi ilə bunları, bunların hamısının hər bir kəlmə bir möizədir, bir mövzudur. Amma vaxtın azlığına görə biz onların hamısını yerləşdirib, sığışdırıb danışa bilmirik. Məsələn, çılçıraqlar yox idi bir Şamın ətrafında və yaxud da məsələn neftlə işləyən bir lampanın, fanarın ətrafında 6-7 ailədə 9 nəfərdirsə ən çox bir 30 il əvvəl pişəni soğan su idi də ən çox yəni evlərdə olan uşaqlıq xatirələrimizdə. Amma hamı ailə əyləşərdi süfrənin başında, körpələr də düzdür, bu qədər çeşidli yeməyimiz yox idi. Bu qədər, məsələn, bugünkü gün bizim sürdüyümüz maşınlar atamızda, babamızda yox idi. İndiki evlərimiz onlarda olmayıb. Amma gəlin qohumluq, insanlıq əlaqələrinə baxa. İndi bir evdə əgər ata, ana, oğul, qız ən azı da bu Avropaya inteqrasiyadan bir oğul, bir qız və yaxud da tək oğul, tək qız məsələn də. İndi bəzən olmur, Allah olmayanlara gözəl pay yetirsin inşallah. Əgər 4 otaq, 5 otaqdırsa ev, ata bir otaqda, ana bir ayrı otaqda, oğul başqa, qız. Hərənin artıq bu telefonla mən elə günah tərəfini demirəm, ha, elə faydalı bir şeyə baxır. Hərənin bir dünyası yaranıb, hərənin bir evi yaranıb. Süfrə kənarına insanları toplaya ailə bir yerə gələ bilmir. Xanım yeyir, məsələn, hazırdır orada kişi yer, oğul bir dəfə gəlir yer, qız bir dəfə yer. Artıq biz günümüzdə bunlarla barışmışıq mı deyim, razılaşmışıq mı deyim, necə deyim. Amma acı həqiqət də olsa, indi evlərimiz çilli, çıraqlı, gözəl, qəşəng. Amma gəl ki, bir arada yox, qohumluq əlaqələri yox. Yəni, yaxşı, işinə əlaqədar çıxa bilmədi. Bəs zəngə nə deyirsən? Zəng vurub qohumunla əlaqə saxlaya bilərsən. Axı, onu deyiləmirik. Qohumlarımızın əlaqə yaratmaq üçün telefonları, nömrələri yox bizdə. Ona görə bir sözlə İmam əleyhissalam buyurur ki, zaman gələr və qətəul ərham. İntizar vaxtı. Və İmam Zaman əleyhissalam gəlməzdən öncə bu hadisələr daban-dabana bir-birinin ardınca baş verəndən sonra imam gələr. Qohumluq əlaqələri kəsilər. Və kanəl hilmu zəfən və zulmu fəxrən. Bunu da deyim, kifayətlənim. Hədis çox uzundur. Buyurur ki, mülayim olmaq acizlik, zülmsə fəxarət hissi kimi. Məsələn, görürsən, biri biraz zəif olanda deyirlər, bu aciz adamdır. Əslində, yumşaq olub, həlim olub. O el məsəli var, deyərlər, ədəbli ədəbindən sustu, ədəbsiz susturdu sandı. Yəni, adam ədəbinə qısılıb, həyasına qısılıb səsin qaldırmır. O, biraz səsin qaldırır, elə bilir ki, bunu üstələdi. Ədəbli ədəbindən səsin çıxartmır, ədəbsiz onu susturdum sanır öz aləmində. Buyurur, zaman gələr, həlimlik, mülayim olmaq, zəiflik əlaməti kimi. Sən biraz yumuşaq olanda deyə, o zəif adamdır. Belə. Amma zülümsə fəxarət hissi. Məsələn, birinin sən malını mənimsəmisənsə və yaxud biraz qolun zorba güclüdürsə və yaxud müəyyən işlədiyin yerə müəyyən struktura arxanı olub nələrsə eləyirsənsə fəxarət hissi ilə ki mən belə elədim, yaxşı elədim, bu belədir. Buyurur, zaman gələr, həlimlik, zəiflik əlaməti, zülümsə fəxr hesab edilər. Bu hadisələr baş verən anda və davamı da uzundur hədisin, çoxdur deyə
وَزَحَرَتْ شَحَارَتُ الزُّورِ وَاسْتَعْلَنَ الْفُجُورِ Zülüm açıq-açığına olar və yalancı şahidlərin muzdurlu pulla insanların üzünə duran şahidlərin sayı çox olar. Nə hadisəni görüb, nə hadisədən xəbər var. Gəlir məhkəmə zalına ifadə vaxtı heç hadisəni bilmir. Danışanda heç hadisə ilə əlaqəli bir söhbətlər eləmir. Buyurur, zaman gələr, zülüm çoxalar, yalancı, muzdurlu, pulla tutulan şahidlərin sayı çoxalar və hədis uzundur, mən burada elə kifayətlənirəm. Bəli, intizardan məqsəd, qısaca bunu da deyim, sözümü tamamlayayım, insanın özünü düzəltməsidir. Və intizar əhli hədislərdə varımızdır ki, Hətta əl-mümtəzir li əmrina kəl mutəşəhhidi bidəmihi fi səbilillah. İmam Əli əleyhissalam buyurur ki, bizim sonuncu qaimimizin, o ki, əl-mümtəqim minə zalimin, zalimlardan ki, intiqam alacaq, onun intizarı ilə yaşayıb və ömrü vəfa qılıb görmədikdə dünyasını dəyişən insan, Allah yolunda öz qanına bələşib dünyasını dəyişən insan kimidir. Yəni, gərək biz müntəzir olaraq, intizar əhli olaraq, bunun fərqinə varaq. Və ardıcə buyurur, bimənziləti mən istəşhədə məa rəsulillah. Sanki Allah yolunda Peyğəmbərin hüzurunda öz qanına bələşərək, dünyasını dəyişib şəhid olan şəxs kimidir. Və hədislərdə var İmam Səccad əleyhissalam son sözümdür buyuram. Əl-muntəzirun li-zuhurihi əfzəlu əhli kulli zaman. Bizim sonuncu hüccətimizin intizarını yaşayan insanlar bütün zamanın əhlindən ən üstün olanlarıdır, ən fəzilətli olanıdır. Biz indi həmin dövrü, həmin vaxtı yaşayırıq. Allah bizi imtihanlardan üzü ağ çıxan bəndələrindən qərar versin. Allahdan diləyək, Allah zəmanı imamının zuhurunda təcil eləsin. Allahdan diləyək, o həzrəti tanıyıb tanıdanlardan olaq. İlahi pərvərdigara, bizlər etiraf edirik, əli boş üzü qara günahkar bəndələrik. Öz izzət və cəlalığa and veririk, izzətimizi, cəlalımızı əlimizdən alma gələ. İlahi pərvərdigara, qəlbimizin dərinliyində olan hacətlərimizi rəva elə. Amin. Şəhidlərimizi rəhmət elə. Amin. Atalarına, analarına səbrə əyyubi kəramət elə. Amin. İlahi pərvərdigara, bütün dediklərimiz, etdiklərimiz sənə agahdır, səndən gizlin bir Əməlimiz, hərəkətimiz yox. Bizi bağışlamamış dünyadan aparma. Amin. İlahi pərvərdigara, ölərki günədək bizi Qur'an və əhl-i beytdən ayrı salma günə. Amin. Analarımızı, bacılarımızı, xüsusilə körpə qız övladlarımızı xanım Zəhra salamullah əleyhanın iffət və ismətindən ayrı salma günə. Amin. Allah bu dinin, məzhəbin təəssübünü çəkərək yaşayan və dünyasını dəyişən bəndələrdən bizi qərar verginə. İlahi pərvərdigara, zəmana imamına həqiqi dost olmağı, sirdaş olmağı, onun zuhuruna qədər öz vəzifələrimizi tam dürüst yerinə yetirməyi hər birimizə nəsib etginə. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı nurani sələvat zikr elə. Allahumma salli ala Muhammed və Ali Muhammed.